Bütün tibb işçiləri hamısı vaksinasiya olsun. Biz xəstələrlə işləyirik. Bizə yoluxma daha da yüksəkdir. Ona görə də biz bu vaksinləri vurdurmalıyıq. Beləliklə, Göygöldə koronavirus infeksiyasına qarşı kütləvi vaksinasiya prosesi hazırda 3 dozada davam etdirilir. Təkcə tibb işçiləri deyil, risk qrupuna daxil olan əksər vətəndaşlar, o cümlədən təhsil işçiləri və yaşı 65-dən yuxarı olan sakinlər 3-cü doza peyvənd qəbul etmək üçün vaksinasiya məntəqələrinə müraciət edirlər. Peyvəndi vurdurmuşam, 3-cüsünə gəlmişəm vurdurmağa. Yəni ki, ikisini vurulandan sonra peyvənddən heç bir ziyan görməmişəm. Evdə uşaqlarımı da gətirmişəm, vuruqlar, heç bir ziyanı yoxdur. Öz sağlamlığına, ətrafındakı insanların, ailələrini qorumaq üçün vaksinasiya olmalarını tövsiyə edirəm. Tibbi araşdırmalar göstərir ki, 2 doza vaksin qəbul edən şəxslərin qanında koronavirusa qarşı yaranan antitellər 6-8 aydan sonra azalmağa başlayır. Bu da yoluxma riskini artırır. Məhz bu məqsədlə risk qrupundan olan müxtəlif xəstəliklərdən əziyyət çəkən şəxslərə 3-cü gücləndirilmiş doza vaksininin vurulması tövsiyə olunur. Vaksinasiya olunmuş şəxslərdə deməli xəstəlik yoluxma çox az miqdardadır və yaxud da yoluxmuş şəxslər bu xəstəliyi çox yüngül əlamətlərlə keçirirlər. Ancaq vaksinasiya olunmamış bir qisim vətəndaşlarda demək xəstəliyi nisbətən ağır keçirirlər. Ona görə bütün vətəndaşlara tövsiyəmiz olur ki, bu yəni vaksinasiya olunmaları məsləhətdir. Hazırda Göygöl rayonunda yoluxma sayı 71-dir. Sevindirici hal odur ki, sağalanların sayı yoluxanların sayından çoxdur. Xaliq Qurbanlı, Sədan Zeynalov, Günel Habilqızı, Xəbərlər.